Dəyərli izləyicilərimiz, Binə qəsəbəsi, Binə Safxoz arasında belə bir qəşəng 2 mərtəbəli, belə bir villa tipli, qəşəng bir mansarda evimiz satışa çıxıb. Bu evimizin balkonudur. Hal-hazırda görürsünüz, bunlar hamısı vurulacaq, iş gedir burada. Bu evimizin dəyərli izləyicilərimiz belə bir koridor kimidir. Burada sağ-solda da burada yerlər var, şey yığmaq üçün. Artıq evdə olan əşyaları yığmaq üçündür. Bu evimizin mansarının qonaq otağıdır. Bak görürsünüz, hazırdır. Hal-hazırda usta işləyir. Kodlar verilib, arçivan vurulacaq buna hamısı. Reykalar, zatlar hamısı burada. Bu da panoraması birbaşa bağa baxır. Çox qəşəng bir iş görülüb. Həqiqətən də bugünkü gündə bu ev elə belə ev deyil. Gözəl insanlar, fürsəti əldən qaçırmayın. Burada da belə bir qladovka kimi yeri var. Tam taxtadan yığılır bu mansar. Bu da mansarın giriş koridorudur. Bax, hol kimidir. Bax, bu da panoraması. Bax, burada oturmuşsan, baxırsan çölə. Çox gözəldir. Bu da ikinci mərtəbəyə qalxan pilləkandır mansara. Ya mansar deyil, valla bu 2 mərtəbədən də gözəldir. Bura baxın. Bu evimizin ikinci mərtəbəyə gedən koridorudur. Plus da koridorun sağ tərəfində sancölü. Bu da evimizin hamamı. Görürsünüz? Qəşəng səliqəli. Bu da pilləkanın altında belə bir balaca bir qladovkası var. Bu da evimizin girən kimi böyük bir qonaq otağıdır. Baxın. Normal, möhtəşəm bir evdir. İşləmələrə baxın. Bu evdə yəni ki, qəşəng pul qoyub evyəsi. Bu evin qiyməti həqiqətən də 160 min deyil. Amma evyəsi həqiqətən də deyir, mən burada yaşamıram. Üst-üstə qoyuşlar, bir neçə illərdə cəm burada 8 ay yaşamışam. Bax, bu da evimizin kuxunasıdır. Kuxuna taxtadan yığılıb, dəyərli izləyicilərimiz. Lüstrünə kimi hamısı taxtadan yığılıb. Görürsünüz? Qapılarına kimi hamısı. Bax, bunlara baxın, hamısı bahalı. Yəni, belə bir evlər az olur. Şəxsən mən neçə il bu işin içindəyəm. Şəxsən belə bir evlər az olur. Belə bir dizaynla tikiləniblər. Taxtadan, taxtaya üstünlük veriblər. Bax, bu evimizin bir yataq otağıdır. Plus yataq otağında tovuz quşunun boylarından istifadə olunur. Plus da buranın özünün hər şeyi var. Hamısı da qalır. Əşyalar da qalır. Bu da evimizin dəyərlilərimiz həm qonaq otağıdır, böyük bir qonaq otağıdır. Həm də ki, kim istəsə buranı yataq da eləyə bilər. Amma qonaq otağı bir 2 dənə var. Bu da evimizin dəyərli izləyicilərimiz. İkinci bir yataq otağıdır. Evimizin 2 dənə zalı var, 2 dənə qonaq otağı var, plus bir dənə mansarı. Yəni, normal bir evdə dəyərli izləyicilərimiz. Bu da evimizin giriş koridorudur. Bax, bu da balkondur. Bax, burada da oturmaq üçün xüsusi yeri görürsünüz. Yəni, həqiqətən də bugünkü gündə bu ev, belə ev yoxdur. İndi də evimizin həyəti ilə sizi tanış eləyək. Baba görürsünüz həyəti. Həyətində belə bir kuxunası var. Bax, bu da adderli bir evdir. Bəlkə də bir 50 kvadratı, yox 50 olmaz, bir 30-40 kvadrata yaxın olur. Belə bir kuxunadır. Özləri üçün xüsusi burada oturmaq üçün yer hazırlayıblar. Bu da evimizin görürsünüz həyətidir. Gecə işıqlanmalarına kimi var. Burada da tok sistemi də 1 qram burada zayıf olma söhbəti yoxdur. Tok yüzləndiricisi də var. Belə bir şkafı var. Peşakodu ayrı. Burada da görürsünüz yenə girən kimi solda həmişə yaşıl. Bu evimizin giriş qapısıdır. Girən kimi sağda bax görürsünüz belə bir arko ilə yığılmış hazır belə bir görürsünüz arko ilə yığılmış belə bir yer. Sağda da nə ağacı isə lavrov listinə kimi burada var. Bax burada görürsünüz. Bu da evimizin çöl görünüşü. Bax bir dənə panoramasına baxın çöldən. Çox qəşəng belə bir möhtəşəm ev. Bax görürsünüz göstərdim sizə. Bu evin realda qiyməti başqa yerdə valla bunun qiyməti 200 minə də ola bilməz. Burada həqiqətən təcili satılır. Baba evyəsi bunun bağına baxın, bağına baxçasına. Bəlkə bir 50-60 dənə burada ağacı var. Dəyərli izləyicilərimiz, bu gördüyünüz evimiz 4 sot torpaq sahəsində yerləşir. Evimiz neçə kvadratdır? Ev 12-nin 16-ya. 12-nin 16-ya 180 kvadratlı bir mərtəbəsi. Mansarla götürəndə bir 300 kvadrata yaxın olar. Yəni 250-300 kvadrat olar. Dəyərli izləyicilərimiz, bu gördüyünüz ev, yenə deyirəm, evimizin qiyməti 160 min AZN deyilir, ilkin qiymətidir. Amma reallıq olsa yenə razılaşmaq olar. Fürsəti əldən qaçırmayın. Sağ olun, dəyərli izləyicilərimiz.